Dostlar, bugün bağımızda ağaclarımızı alaq otlarına qarşı naylon malç ilə malçladıq. İstədim bu prosesi sizinlə də çəkin paylaşım. İlk öncə dostlar, bildiyiniz kimi torpağa malç sərilmədən öncə ağacın dibi alaq otlarından tam şəkildə təmizlənməli və torpaq hamarlanmalıdır. Bunu etdikdən sonra artıq malçınızı torpağa sərə bilərsiniz. Bildiyiniz kimi malç çeşidləri bir çox çeşidi var malçın və bizim istifadə etdiyimiz dairəvi malç idi. Siz də əgər dairəvi malç istifadə edəcəksinizsə, artıq malçınızın üzərində hər hansı bir ölçmə və ya kəsmə etmirsiniz, çünki hazır şəkildə olur. Yox, əgər bağınız böyükdürsə və ağaclarınız çoxdursə, rulon malçdan istifadə edirsinizsə, bu zaman malçınızı ağacınıza uyğun ölçərək kəsməlisiniz. Dostlar, malçın istifadə qaydası çox asandır. Dairəvi malçı ağacınızın gövdəsinə uyğun torpağa sərirsiniz və malçı sərdikdən sonra malçın qırağlarını torpaq ilə örtürsünüz ki, külək uçurmasının qarşısını alırıq bu şəkildə. Dostlar, bildiyiniz kimi malç haqqında bir çox suallar gəldi izləyicilərimizdən ki, torpağa və ya ağaca hər hansısa bir zərəri varmı, nə kimi üstünlükləri var deyə soruşurdunuz. Dostlar, malç istifadə etməyimizin əsas səbəblərindən biri budur ki, ağaca və ya torpağa heç bir zərəri yoxdur, tamamilə orqanikdir. Və bundan əlavə malçı hər il torpağa sərməyinizə ehtiyac da yoxdur. Bir dəfə malç istifadə etdikdən sonra artıq 3 il ərzində həmin hissədə heç bir alaq otu bitə bilmir. Və 3 ildən sonra malçı o hissədən təmizləməyinizə də ehtiyac yoxdur. 3 il sonra özü artıq çürüyərək yox olmağa başlayır və torpağa qarışır. Və orqanik olmağı ən üstün cəhətlərindən biridir deyərdim. Bəli dostlar, burada artıq malçımızı torpağa sərdik və kənarlarını yaxşıca torpaqla örtdük. Deyə bilərsiniz ki, bəzi yerlərdə boşluqlar qala bilər. Bunun nəsə bir zərəri varmı? Bunun heç bir qorxusu yoxdur. Bacardığınız qədər torpaqla örtdükdən sonra qalan boşluqlar artıq yağış yağdıqda malçı tam torpağa yapışdıracaq və bununla da 3 illiyinə bütün alaq otlarından qarşısını almış olacağıq. Bəli dostlar, bugünkü videomuz bu qədər. Videoda da son malçın sərildikdən sonra son halını görürsünüz. Bəli dostlar, bugünkü videomuz bu qədər. Ümid edirəm videomuzu bəyəndiniz. Bu kimi videoların davamını gəlməyi istəyirsinizsə, kanala abunə olmağı və videoları bəyənməyi unutmayın. Sağ olun, salamat qalın.